İnsanların suda batması ilə bağlı xəbərləri tez-tez eşidirik. Bu hallarla xüsusilə də qadağan olan yerlərdə, su kanallarında, arxlarda çimənlər rastlaşırlar. Bununla bağlı müvafiq qurumlar xəbərdarlıq edir. Gördüyünüz bu kadrlar dərinliyi 7-12 metr arasında dəyişən Yuxarı Qarabağ kanalında lent alınıb. Kanalda çimmək qadağan olunsa da, əsasən Bərdə və Yevlax rayonundan olanlar, xüsusilə də uşaqlar bura gəlirlər. Onlar əvvəlcə kanalın qıraq hissələrində kəndirdən istifadə edərək üzməyi öyrənir, sonra dərinliklərə başvururlar. Dəmiri bastırmışıq yerə, kəndir də bağlı, dəmiri da çimir. Sütə gələndə çimə bilmirdim, daha doğrusu kəndirdən tutub çimirdim, yavaş-yavaş. Uşaqları övcətdi, əl, qol, ortaya zada gelib gəlirəm yavaş-yavaş üzülüm özümüzü. Belə hallara su kanallarının və arxların daha çox olduğu Mərkəzi Aran bölgəsinin demək olar ki, hər yerində rast gəlinir. Su kanallarına nəzarət edən qurumlardan isə bildirirlər ki, belə yerlərdə çimməyin qadağan olunması ilə bağlı xəbərdarlıq edilir. Amma bu, o qədər də fayda vermir. Müəyyən yerlərdə biz lazım olan afişalarımızı vurmuşuq ki, kanalda çimmək qadağandır. Özümüz də nəzarət edirik, gördüyümüz adamları xəbərdarlıq edirik ki, çimməyin kanalda qorxuludur. Lakin məlum olur ki, uşaqların su kanallarında və arxlarda çimməsindən bir çox hallarda valideynləri də xəbərsiz olur. Valideynlərin xəbəri var mı işte? Yox. Nədən bəs xəbər eləmişsən? Xəbər eləsən qoymayacaqlar. Allahlıq qaçırlar çox vaxtda. Hə, buradayam, mən flankəsini oynayıram, bir də baxır ki, qışqırtı gəlir, hə, flankəsin uşağı batdı küldə. Valideynlər onu da deyirlər ki, rayonlarda çimmək üçün xüsusi hovuzlar yaradılarsa, suda batanların sayı azalar. Bizdə üzgüçülük, yəni idman məktəbi də yoxdur ki, o azan o uşaq üzgüçülüyü bilə, hovuzda öyrənə, sonra çayda etibarlı olar da onun çimməyi. Müvafiq qurumlardan isə tövsiyə olunur ki, vətəndaşlar qadağan edilən yerlərdə çimməsinlər. Bu işdə valideynlər xüsusilə diqqətli olsunlar ki, övladlarının suda batması ilə üzləşməsinlər. Elmir Həsənov, Nərmin İbrahimova, Vüqar Hacıyev, Bərdə, Göyçay, Yevlax.